Salam hörmətli izləyicilər. Bu gördüyünüz hovuz kükürdü isti su hovuzudur. Müalicəvi bir hovuzdur. Yəni burada 42 dərəcə istilikdə kükürdlü su ilə doludur. Daima təmizlənir. Bax bu tərəfdən görürsünüz su girişidir və buradan da çıxışıdır. Yəni burada daima su dövrülür. Tərtəmiz, müalicəvi bir sudur. Bu suda, bu hovuzda bilirsiniz də, mən sizi dəfələrlə çəkib göstərmişdim. Xaçmaz-Xudak yolunun 19-cu kilometrində yerləşən isti su istirahət mərkəzidir. Bax, burada ayrıca duş var. Buradan da yenə kükürdlü su gəlir, isti su. Bu hovuzda siz müalicə alandan sonra, yəni bu hovuzda özünüzün ayaq və oynaq ağrılarınızın götürülməsi üçün istədiyiniz qədər oturduqdan sonra həmin orada yaxalana bilərsiniz. Bax, burada da yəni duş var. Mən özüm bir neçə gün burada qaldım və bu istirahət mərkəzində ayağımdakı ağrılar, oynaq ağrıları, bel ağrıları inanın ki 90% azaldı. Yəni cəmi 3-4 gün ərzində. Ona görə də mən məsləhət verirəm ki, kimin ayaqlarında bel ağrıları varsa, ayaqlarında ağrı, bel ağrıları varsa, burada bu hovuzda müalicə ala bilər. Bax, buranı görürsün pilləkənlarını, bu pilləkənlarla düşülür burada. İstədiyiniz dərinlikdə burada dayanıb 10-20 dəqiqə müalicə ala bilərsiniz. Bax, buradan həmin bu hovuza giriş də bax, budur. Bu girişdə də bax, burada. Hovuza giriş də bax, burada. Oturub istirahət eləmək üçün, yəni müəyyən dincəlmək üçün burada otaq var. Bu soyunub, geyinib soyunmaq üçün otaqdır. Bura masaj otağıdır. Həmin bax bu koridorda, bu hovuz olan yerdə. Sonra burada əlavə yenə bu talvarın altında girəcəkdə yenə burada bir stol var. Stol qoyulur, oturacaqlar qoyulur burada. Hətta bir saata qədər oturub çayınızı, hətta nahar da elə bilərsiniz. İndi mən sizə buradan çıxıram bayrağa. Buradan çıxdım. İndi buranı, bax bu istirahət mərkəzinə, bu hovuza girən yerdən bir qədər, bir neçə metr aralı. Bax, burada otaqları göstərəcəm. Bax, bu otaqlarda, hörmətli izləyicilər, bax, bu otaqları görürsünüz. Bax, burada 2 nəfərlik otaqlardır. Otağın içərisində duş, televizor, bütün istirahət üçün hər şey var. Bax, görürsünüz, mənə gözəl məkandır bura. Baxın. Baxın, görürsünüz. Bu gördüyünüz də bina, bax bu bina. Bura şənliklər keçirmək üçündür, ad günləri, tədbirlər keçirmək üçün burada zaldır, gözəl zaldır, yeməkxanadır. Bax, yenə burada otaqlardır, 1 nəfərlik, 2 nəfərlik. Bu istirahət mərkəzinin geniş həyətindən görüntüdür. Güllər məkanıdır bura, baxın. İndi mən sizə kotejləri göstərəcəm. Bax, bu, həmin bu geniş bağın baş tərəfində, baxın, burada kotejlər var. Bax, bu kotejlərdə
Hörmətli izləyici, 4 nəfərlik, 2 nəfərlik ayrı-ayrı otaqlar var, bir kotaj içində. Yəni, bura ailəvi istirahət üçün çox gözəl bir məkandır. Bax, o tərəfdə də uşaqların oynaması üçün geniş bir əyləncə mərkəzi var. Baxın. Çox sakit məkandır. Çox adamın ruhu dincəlir. Qiymətlər də sərfəlidir. İndi telefon nömrəsini də mən ekranda sizə üçün yazacağım. Sağ olun.